fərz namazlarından sonra ən üstün ibadət, ən üstün namaz gecə namazlarıdır. Görsən, gecə namazları yalnız Ramazanda yada düşür. Ancaq Ramazandan Ramazana taravih, o da olar ya olmaz. Ya işdən yorğun gələrsən, ya yoruldum deyərsən, lakin ibadətdə yorulmarsan. Dünya üçün çalışarsan, vuruşarsan, yorularsan, lakin Allahın sevgisini qazanmaq üçün çalışmarsan, yarışmarsan. Yarışanlar, sələflər, sahabələr, vallahi Allahın sevgisini qazanmaq üçün yarışırdılar.